Bəli, müstəqillik günündə müstəqil, azad Azərbaycanın işğaldan azad olunmuş 4 kəndindən birində Qızıl Hacıldayıq və buradan sizi salamlayırıq. Mən qeyd etmək istəyirəm ki, bu tarixdə bir ilkdir. Sovet İttifaqının, keçmiş Sovet İttifaqının dağılmasından sonra ilk dəfə Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası üzrə razılıq əldə edildi və həmin razılığa əsasən sərhədin 12,7 kilometr uzunluğunda olan sahəsi sərhəd xətti faktiki müəyyən edildi və biz hazırda İlk dəfə Azərbaycan-Ermənistan dövlət sərhədində dayanmışıq. Bura artıq şərti dövlət sərhədi yox, real, faktiki dövlət sərhədi hesab olunur. Və mən xatırlatmaq istəyirəm, bu kəndlər, yəni biz hazırda Qızıl Hacılıdayıq, amma Qızıl Hacılı ilə birlikdə Bağanıs-Ayrım, Aşağı Əskibara, Xeyrimli kəndləri də 19 aprel razılaşmasına əsasən Azərbaycana bir güllə belə atılmadan geri qaytarılıb və bu da Azərbaycanın siyasi diplomatik qalibiyyətlərindən biri hesab edilir. Bəli, Azərbaycan sadəcə hərb meydanında yox, danışıqlar masasında da qalibdir. Çünki bu təkliflər məhz Azərbaycan tərəfindən irəli sürülür. Bu həyata keçirilən, reallaşdırılan bütün müsbət addımlar məhz Azərbaycanın təklifləri əsasında reallaşdırılır. Mən bu 4 kəndin xüsusi strateji əhəmiyyətindən bəhs etmək istəyirəm. Xüsusilə Bağanıs-Ayrım kəndi Ermənistanla Gürcüstan arasında olan dövlətlərarası avtomobil yolunun üzərində yerləşir Bağanıs-Ayrım kəndi və belə deyək, Noyambiryan-İcevan yolunun üzərində yerləşdiyi üçün Ermənistan üçün xüsusi əhəmiyyət kəsb edir həmin yol. Siz hazırda elə kənddəki dağıntıları da görə bilərsiniz. Yəni 30 il bu kənddə olmalarına baxmayaraq, gördüyünüz kimi bir evdə daş daş üstündə qalmayıb. Hamısı darmadağındır. Birində belə göründüyü kimi yaşayış olmayıb, sadəcə dağıdıb, talayıb çıxıblar. Bundan əlavə mən digər bir məqama diqqət çəkmək istəyirəm. Söhbət erməni vandalizmindən getmişkən. Biz hazırda dayandığımız yolu istəyirəm göstərsin operatorumuz Nicat Qasımov. Biz bu yoldan kənara çıxa bilmirik, çünki ətraf tamamilə minalanıb, biz sadəcə bu cığırla hərəkət edə bilirik. Çünki ətraf kənd ərazisi, ümumiyyətlə bu 4 kəndin hər biri tamamilə minalanıb və irəlidə minaların çıxarıldığı ərazi də var. Biz irəliyən dəqiqələrdə həmin əraziyə də gedəcəyik və həmin minaları da çəkib göstərəcəyik. Hələlik isə mənim çatdıracaqlarım bundan ibarətdir. Bir daha xatırlatmaq istəyirəm, bugün Azərbaycanın müstəqillik günündə biz Azərbaycanın işğaldan azad olunmuş 4 kəndində olacağıq. Özü də bir güllə belə atılmadan işğaldan azad olunmuş 4 kəndində. Məndən hələ ki bu qədər, irəliyən dəqiqələrdə təbii ki yeni məlumatlar çatdırmağa davam edəcəyik. Hələlik isə söz sizdədir.